gəlmişik Quba aşağı Atoskənd sakini bizim e, Şəhid Mir Çavuş Orucov Afər Yafət oğlu evindəyik və e, özü həyatda olsaydı artıq bu günləri 25-ci yaş gününü qeyd edəcəkdi. Və təəssüflər olsun ki, artıq bizim Afər şəhidlik etdirvisində ocalı və təbii ki, o bizim qəhrəman şəhidimizdir. Və mən bu gün istədim ki, gələm və evlərində e, valideynlərlə birlikdə söhbət edərək anaq və həm e, sizlər e, tanıyaq, həm də ki, tanıdaq. Ə, bu həftə əmsindən mən alacaq edim. Bax, bu günü necə xatırlıqsız və təbii ki, bizim Afər sizin yaddaşınızda və ə, doğum günündə anırıq. Bax, buyurun. Afər çox mərd, cəsur bir oğlan idi. Nə qədər çətin olsa da danışmaq mənim üçün bir əm kimi həm müəllim olmuşam, həm ailede afer gururumuz olup, güven olup. elbette ki hayatta olsaydı bugün onun ad günü daha güzel, daha temferalı kayıt olunacaktı ama kısmet beleymiş ki bugün aferimiz artık şehirliği zirvesine ucalıp Allah bütün şehitlerimizi rahmet eylesin. Yerleri beşli olsun. Şehit validenleri karşısında baş eğlen Allah onlara səbir versin. Qazilərimizə Allah'dan şefa arzulayıram. Amin. afer həqiqətən də yerin bilen, yaşından asılı olmayaraq, hala uşaqlıq yaşlarından başlayaraq yerin bilən, böyük kişiyə hörmət eləməyi bacaran, hayatta afer öz terbiyesiyle ilə bir məğrur oğlu Nəhayət taleb elə getirdi ki, afər. Vətən uğrunda gedən döyüşlərdə şücaət göstərdin, əbədiyyətə qoşuldu. Şəhid lidir vəsin ucaldı. Qismət beləmiş, vətənimizin dar günündə vətən uğrunda yağın ki, canından keçmək bu yiğidlərimizin qismətinə yazılmış. Vətən sağ olsun. Və sizlərə Allah səbir versin. Allah, Allah valideynlərinə səbir versin. Bütün şəhid analarının qarşısında bir daha baş əyirəm. Allah onlara səbir versin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. Və ə, mən istərdim ki, Yafət bəy yoldaşlarında təbii ki, bugünkü gün necə qalıb və ə, biraz məlumat aldım və ə, bildiyimə kimi ə, özü biləsə sevmiyib ki, add gün keçirsin və qeyd edəsən, xoşdanmıyib yəni ki. Bax, sizin yoldaşınız necə qalıb? Allah nənəmin də təşminə belə gəldik kimi soruşun. Özü xoşlamırdı onu çünki biz necə deyim, ad gününü keçirdik, rədiləyik. Çox istəyərdik e, ki, növbə-yerdə onunla sədik keçirdiq, amma özü istəmirdi. Özü orada 5 il idi bizdən uzaqlaşmışdı. Biz onun uzaqlaşmağına baxmayaraq biz, on baxmayara, biz onun hər ad günlərində yadı salırdıq. Təbriklərimizi sözlə də olsa çatdırırdıq. Küçümüz çatandan nəsə hədiyyə göndərirdiq əndə bugünkü gündə yoxdur. Velə görəndə mənim üçün bəzən bir valideynlərə bir kədələndirici hal kimi mə bunu təsvir edirəm. Təbii ki, sizinkinin bu gün çox ağırdı və ə, özü artıq ə, burada olmasa onun söz onun doğum gününü bax elə belə qeyd edirsiniz və ana üçün də çox ağırdı amma sizdən almaq istədim. Buyurun. Mən də öz oğlumla fəxr edirəm. Bütün məndə Allah şahidləmizə rəhmət eləsin. Məndə mənim oğlum xoşdamırdı heç vaxt ad günlərində. Çox ağır təbiətli idi. Qancaqlı, mərifətli, cəsur idi oğlum. Əhraman idi. Həm onun təbrik edərdik, pastlika göndərərdi, dostları ilə söfrə başında olardı həmişə. İndi təəssüflənirəm ki, yoxdur. Boş söfrə oldu mənim üçün. Səfrəm başında da görmədim onu, nə dostlarının da. Allah rəhmetlessin şəhidlərimizə də. Paşayırın həbslər qarşısında. Allah sizə səbir versin və istəməzdim ki, göz yaşlarınızla ə bu gün əyə də səhvə salasa da məhsildən olsun ki, təbəki bir ana öz gözə yaşlarını saxlaya bilməz. Və bildiyiniz kimi ə, bizim Təzəli xanım da bütün şəhidanlarımızın maraq xanımdır və bu gün dələ bizimlə birlikə gəldi bizim Afərin ailəsinə bax çəkməyə və təbəki bir daha başlaya bilmə. Təzəli xanım buyurun zəhmət olmasa siz də bu vaxt məlumat təbəki dəyərizibsən. Bu gün iki şəhidimizin qovadan iki şəhidimizin adı günüdür. Bir Afərin, bir də Samralan hamısının cənnətdə o ilk e, ad günlərini təbrik eləyirəm. Qürur uranımızdır, başucalığımızdır. İnşallah ki biz də onlara layiq olub onların yanında olaruq. Temahtar xam artıq biz olmuşduq 1-2 ay bundan öncə orada yoxsa gəlmişdik biz həm çəkilişə, həm şahidimizi tanıdaqdıya və sizin yataşınızda necə qalıbdı? Vaxt zəhmət olmasa. Məndə təəssüfləndirən belə iqid balana yetirməyinə. Allah yerini məkanını cənnət eləsin. Bu gün hər iki iqidin doğum günüdür. Həm Səmralan, həm Afərin. Allah valideynlərinə səbir versin. Onlar qarşısında başa yıram. Və biz də bu gün istədik ki, təbiki gələy və ə, sizlərə başsağlığı verək heç bir zaman unutmayaq çünki bizim elə borcumuz yəni mən özüm şəxsən bilirəm ki hər bir şəhər təsəssən baş çəkərək və yerinəndirəm, işıqlandırım bu bizim təbii ki Qafqaz Media İctimai Birliyi olduğumuz bizim borcumuz